Prezident İlham Əliyev Hikmət Mirzəyev ilə bağlı sərəncam verib. Sərəncamda bildirilir ki, General-Mayor Hikmət İzzətoğlu Mirzəyevə General-Leytinant Ali hərbi rütbəsi verilsin. Qeyd edək ki, Hikmət Mirzəyev Müdafiə Nazirliyi xüsusi təyinatlı qüvvələrin komandanıdır. Oktyabrın 4-də Prezident İlham Əliyev Birlik komandiri Hikmət Mirzəyevi və onun rəhbərlik etdiyi şəxsiyyəti Cəbrayıl şəhərinin və rayonun 9 kəndinin işğaldan azad olunması münasibəti ilə təbrik edib. Hikmət Mirzəyev 2016-cı ilin aprelində aparılan hərbi əməliyyatlara da rəhbərlik edən zabitlərdən biri olub. Hikmət Mirzəyev vətənə xidmətə görə Azərbaycan bayrağı ordenləri, vətən uğrunda igidliyə görə 3 dəfə hərbi xidmətdə fərqlənməyə görə 4 dəfə isə Azərbaycan silahlı qüvvələrinin yubiley medalları ilə təltif edilib. 2016-cı ilin aprel döyüşlərində işğal edilmiş torpaqların azad edilməsində əsas rol oynayan xüsusi təyinatlılar 2018-ci ildə ordunun 100 illiyi münasibəti ilə keçirilən hərbi paradda General Hikmət Mirzəyevin başçılığı altında keçiblər.